Hər vaxtınız xeyir olsun. Sizi də, hörmətli tamaşaçıları da növbəti dəfə New York'dan salamlayırıq və artıq məlum olduğu kimi New York'da 20-26 sentyabr arası tarixlərdə yüksək səviyyəli həftə davam edir. Ötən gün keçirilmiş tədbirlərdən biri də asaylı xalqların dini və dil azlıqlarının hüquqlarının qorunması ilə bağlı olan məsələlərə həsr olunmuşdu. Azərbaycanda bu məsələlər öz həllini necə tapır və ümumiyyətlə hazırki vəziyyət necədir? Bu barədə Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin rəhbəri Rəvan Həsənov təqdimatla çıxış edib. Belə onun özündən ötən günkü təqdimat və elə bəhs etdiyimiz məsələ ilə bağlı fikirlərini almağa çalışacaq. Rəvan mənim xoş gördün. Xoş gördük efendim. Təşəkkür edirik vaxt ayırdığınıza görə və ötən günkü tədbirin mahiyyəti haqqında və təqdimatımızda yer alan əsas məsələlər haqqında fikrinizi eşitmək istəyərdik. BMT Baş Assambleyasının 77-ci sessiyası çərçivəsində azsaylı xalqlar din və dil azlıqlarının hüquqlarının qorunması ilə bağlı Beynəlxalq Konvensiyanın qəbulundan artıq 30 il keçir və bu münasibətlə yüksək səviyyəli bir sessiya keçirildi. Ölkələr təmsil olundular və bu çərçivədə də Azərbaycanda, deməli, Azərbaycanda multikulturalizm sahəsində görülmüş işlər, eləcə də Cənab Prezidentin rəhbərliyi ilə Azərbaycanda həyata keçirilmiş islahatlar, asaylı xalqların hüquqlarının qorunması sahəsində həyata keçirilmiş qanunvericilik islahatları, eyni zamanda Azərbaycanın dünyaya və regionda çağırışları, birgə yaşayış, sülh çağırışları, bizim Qarabağda dağıdılmış mədəni irsimiz, baxmayaraq ki, biz dünyada multikulturalizmi təbliğ edirik və bunu dövlət siyasəti müstəvisində qaldırmışıq. Ancaq buna baxmayaraq Azərbaycana qarşı belə bir mədəni soyqırım, mədəni vandalizm həyata keçirilibdir. Bununla bağlı sessiyada dinləyicilərə məlumat verildi və Azərbaycan nümunəsi təqdim olundu. Çox vacib məqamlardan biri idi. Ona görə ki, bu sessiyada yüksək səviyyəli qonaqlar təmsil olunurdu. Eləcə də BMT-nin baş katibi, ölkə rəhbərləri, xarici işlər nazirləri və Azərbaycanın modeli, Azərbaycanın multikulturalizm siyasəti həmişə olduğu kimi diqqət cəlb elədi. Rəvan, çox üzr istəyirəm. Yüksək səviyyəli həftə çərçivəsində biz elə New York'un özündə də çox böyük hərəkətliyi gördük və elə BMT-yə gələn dünya ölkələrinin nümayəndələri arasında da sayı etibarilə, yəni pandemiyadan sonraki o 2 illik məhdudiyyətlər fasiləsindən sonra hərəkətliyin bu sahədə də şahidi olmuşuq. Bəs həm BMT Azərbaycandakı, yəni təmsil etdiyiniz qurum çərçivəsində və ümumilikdə qeyd etdiyiniz bu Azərbaycan reallıqlarının təqdimatının qarşı tərəflər tərəfindən qəbul edilməsi sahəsində vəziyyəti necə qiymətləndirə bilər və necə qəbul olunur haqqında bəhs etdiyiniz Azərbaycan nümunəsi? Ümumiyyətlə, Azərbaycanın multikulturalizm modeli dünyada qəbul olunan bir modeldir. Bəlkə də demək olar ki, bütün dövlətlər Azərbaycan modelinin üstünlüklərindən məlumatlıdırlar. Azərbaycan çox millətli, çox konfessiyalı bir ölkədir və bu baxımdan çox rəngarəngdir və bunu özünün zənginliyi hesab edir. Bir sıra dövlətlər var ki, çıxış eləyəndə görürdük ki, multikulturalizmi və yaxud çox millətliliyi bir qədər təhlükə görürdülər və bu sahədə bir çox problemlər var idi. Amma Azərbaycanda bu istiqamətdə problem yoxdur, bu istiqamətdə düşünülmüş, uzaq görən bir siyasət var. Mən sizə bir məqamı da deyim, bu sessiya çərçivəsində məsələn Ermənistan nümayəndəsinin çıxışı yox idi. Çünki orada hər hansısa bir çox millətlilikdən və ya çox konfessiyalıqdan danışma mümkün deyil. Amma Azərbaycan bir model formalaşdırdığı üçün, konkret bir siyasi xətt yeritdiyi üçün və bu xətti öyrənildiyi üçün və Azərbaycan nümayəndə heyətinin bu cür sessiyalarda çıxışları olur. Ümumiyyətlə mən sizə deyim ki, beynəlxalq təşkilatların Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin fəaliyyətinə marağı yüksək səviyyədədir. Onun təcrübəsi öyrənilir. Onun təcrübəsi əsasında hazırlanmış fəaliyyət istiqamətləri nümunə kimi istifadə olunur və tövsiyə olunur digər dövlətlərə və bu çərçivədə də bizim xeyli əməkdaşlıqlığımız mövcuddur. Beynəlxalq təşkilatlarla da bu istiqamətdə sıx işləyirik. Çox təşəkkür edirik bizə vaxt ayırdığınıza görə və növbəti günlərdə də iştirakınız baxımından uğurlar arzulayırıq. Təşəkkür edirəm. Sağ olun. Hörmətli tamaşaçılar, müsahibimiz Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin rəhbəri Rəvan Həsənov idi. Bizim isə New York'dan çatdırmaq istədiyimiz hələlik bu qədər idi.